Şəmkirdə həm kəndlər arasında düşən mübahisə qanla bitib. Hadisə rayonun İrmaçlı kəndində qeydə alınıb. İlkin məlumata görə kənd sakini İdris Tanrıverdiyev adlı şəxs yaxınlıqda yaşayan 60 yaşlı Fikrat Bağrovu bıçaqlayıb. Yaralı ağır vəziyyətdə Şəmkir rayon mərkəzi xəstəxanasına çatdırılıb. Dərhal əməliyyat edilən Fikrat Bağrovun həyatını xilas etmək mümkün olmayıb. Qeyd edək ki, İdris Tanrıverdiyev Fikrat Bağrovu evinin qarşısına çağıraraq orada bıçaqlayıb. Məlumatlara görə hər iki şəxs arasında daha əvvəl mübahisə yaşanıb. Hadisənin də bu səbəbdən baş verdiyi ehtimal olunur. Faktla bağlı Şəmkir rayon prokurorluğunda cinayət işi açılıb və kontaktlar üzrə davam etdirilir. Fuad Nazimov oğlu Mehdi Rəşid Ana Rəhimov APA TV Şəmkir.